2021-ci ildə Əfqanistanın paytaxtı Kabildə havalimanında terror aktı törətməkdə təqsirləndirilən IŞİD lideri Taliban tərəfindən məhv edilib. Bu barədə Amerika Birləşmiş Ştatları rəsmiləri məlumat yayıb. Araşdırmalar davam etdiyindən terrorçunun kimliyi barədə açıqlama verilmir. Qeyd edək ki, Həmid Kərzai adına beynəlxalq havalimanında partlayış nəticəsində 13 Amerika Birləşmiş Ştatları hərbçisi və 170 Əfqan həlak olmuşdur.